Birinci vitse-prezident Mehriban Əliyeva Tovuzda gedən döyüşlərdə şəhid olan hərbiçilərimizlə bağlı fikirlərini bölüşüb. Hörmətli həmvətənlər, son günlər baş verən hadisələr ölkəmizin hər bir vətəndaşını narahat edir. İşğalçının növbəti təxribatına dərhal layiqli cavab verildi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Tanrıdan yaralı əskərlərimizin tezliklə sağalmasını diləyirəm. Tanrı hər bir Azərbaycan döyüşçüsünün həyatını və sağlamlığını qorusun. Bu günlərdə bizim hamımızı emosiyalar bürüyür. Emosiyalar çoxdur. Hüzünlə və şəhidlərin işıqlı xatirəsinə ehtiramla yanaşı, ən güclülərdən biri qürur hissidir. Azərbaycan ordusunun döyüş qabiliyyətinə, qəhrəman oğullar yetişdirən analara görə qürur. Vətəndaşlarımızın vətənpərvərlik hissinə, ilk çağırışdan vətənin müdafiəsinə qalxmağa hazır olan gənclərə və on minlərlə könüllüyə görə qürur. Ölkəmizdən kənarda öz birmənalı mövqeyini bildirən, dövlətimizi və ordumuzu dəstəkləyən minlərlə azərbaycanlıya görə qürur hissi. Bu günlər ərzində əsl vətəndaş mövqeyi nümayiş etdirən hər kəsə minnətdaram. Mən doğma Azərbaycanımı, öz müdrik, mərd və mərhəmətli xalqımı hədsiz dərəcədə sevirəm. Bizim işimiz haqq işidir və Tanrı bizimlədir. Uca Tanrı Azərbaycanı qorusun. Sevgilərlə sizin Mehriban.